Gəncəşəhər ilə gözəl bir tədbir, Gənclər üçün Təhsil Mərkəzinin Azərbaycan Respublikasının Prezidentinin yanında Gənclər Fondunun dəstəyi ilə təşkil edilib, Gənclər İlk Avropa Oyunlarına Yaradıcı Dəstək Festivalına xoş gəlmişsiniz. İndi isə söz veririk Gənclər üçün Təhsil Mərkəzinin Gəncə Regionumuzun rəhbəri Aygün Xan Qızəlzadəyə. Ramadan Plaza Gəncə Otelində Gənclər üçün Təhsil Mərkəzinin təşkil etdiyi Prezident yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə, o cümlədən də Bakı 2015 Avropa Oyunları Bilet Komitəsinin dəstəyi, eləcə də Gəncəşəhər İcra Hakimiyyətinin və Gəncəşəhər Gənclər və İdman Baş İdarəsinin dəstəyi ilə təşkil etdiyimiz festivalımızda sizləri bir daha xoş gördük. Bugünkü festivalımızı təşkil etməkdir məqsədimiz, özünüzün gördüyünüz kimi, sizlərə də gördüyün kimi, gənclərin bir yaradıcılıq adımıdır ki, bugün ilk Avropa oyunlarına dəstək olaraq biz belə bir tədbir keçiririk. Tədbirimizin əsas mahiyyəti təkcə istedadlı gənclərin ictimaiyyətə təqdim etmək deyil, eləcə də bütün vəziyyətlərdə, bütün problemlərdə, o cümlədən də uğurlarımızda dövlətin yanında gənclərin səfərbərliyini bir daha nümayiş etdirməkdir. Çox danışmaq istəmirəm, özünüz daha izləyin və daha yaxşı görəcəksiniz və bir daha hər birinizi xoş görürük. Çox sağ olun. Daha birini dəvət etmək istəyirəm bura. Gəncə Gənclər və İdman Baş İdarəsinin rəisi Müşfiq Məzumov. Yəni, burada tək bu tədbirin rəsmi hissəsidir. Ancaq burada yaradıcı insanlar hətta canlı olaraq şəkillər, mənimdə olan məlumata görə musiqi, imanın müxtəlif demək olar ki, sahələri əhatə edən fəaliyyətlər öz əksini tapır. Mən öz təşəkkürümü bildirirəm gənclər. Təhsil mərkəzinə, onun rəhbərliyinə, o cümlədən qeydli nümayəndəsinə, arxalandı və onun komandasına ki, bu tədbiri məhz Liga Sevil ilə bərabər Gəncə şəhərində təşkil edir. Bildiyiniz kimi, Avropa oyunları artıq çox bir az vaxt alıb və baxmayaraq ki, əsas Avropa oyunlarını demək olar ki, əsas hissəsi Bakı şəhərində və Liga Sevil şəhərində keçiriləcək. Ancaq bu, ümumiyyətlə bütün bölgələri də əhatə edən bir layihədir. Nəinki, hətta Azərbaycanı, o cümlədən Avropa məkanı və Qafqaz bölgəsini əhatə edən bir layihədir. Və bununla bərabər mən onu da qeyd etmək istərdim ki, bu biləməz onun tərkib bir hissəsidir ki, yəni sırf bu tədbirlər işlərini özündə əks etdirir. Bundan başqa bildiyiniz kimi artıq Alov festivalına və məşəl proqramına start verilmişdir bölgələrdə. Artıq Naxçıvanda bunun tədbirat hissəsindən birini hesab etmək olar. Mən çox danışmaq istəmirəm. Bir daha mən demək ki, tədbirə uğurlar diləyirəm. Və əminəm ki, biz bu tədbirdən zövq alacaq, istirahət edəcəyik və hər birinizə, necə deyərlər, yaxşı istirahət alır. Çox sağ olun. Thank you.
Bildiğiniz kimi Avropa oyunlarımızda çeşitli hər bir imal sütü, hər bəndilər üzrəmək sütü çox uğurludur və həqiqətən bizləri çox sevindirir. Bizim burada idmançılarımız çıxış edir ki, kickboxerlar, lənət olacaq burada idmançılar. Yanına baxdılar, bizim idmançılarımız döyüş növünü seçiblər. Bildiğiniz kimi dövlətimiz şahatlı olduğu bir ölkədə bizim idman növü çox vacib bir idman növüdür. Əlbəttə ki, idmanın yaxşılıqsı yoxdur, hər bir idmanın gözəldir. Üçüncü günləri bizim idmançılar, mən yəni öz barədə pozitiv şey edim ki, yəni həqiqətən mən 25 il idmanla məşğul olam və 25 il idmanla məşğul olduğum yerdə 9 il çempionat dalları görmüşəm, Avtərdə Azərbaycan birincisi qalib olmuşam, dəfələrlə büçə batısı olmuşam və çıxıb sevindirici ki, həm özüm idmançı ki olmuşam, həm tələbələrim yəni yarışlarda vuruşur və elə yarış olub ki, tələbələrim də həmin yarışda çempion olub, özüm də çempion olmuşam, bu mənim üçün çıxıb sevindirici və bugünkü günlərim, yəni Dünya çempionatında, Yunanistanda düşmənimiz olan erməni idmançını, yəni final döyüşündə qalib gələndə həqiqətən bizim üçün çox sevinci olur. Azərbaycan bayrağını, himni səsləndirəndə bizim sevincimiz həddi doğmuyor. Və bu günlərdə mən cənab prezidentimiz İlham Əliyevə öz tərəfimdən təşəkkürümü bildirirəm ki, bu günlərdə Avropa oyunları, yəni bəs Azərbaycanda keçirilir. Azərbaycan keçirilir, hər bir idmançı üçün, hər bir vətəndaş üçün çox sevinci olar və bayram arzularınız olmalıdır.